Açıqlamalar var. Bilirsiniz, bu ziyalar forumu deyirsiniz. Mən düşünürəm ki, birinci bu forum gençler Azərbaycan ziyalarını təmsil etmir. Sadəcə bir 10 nəfər, 20 nəfər yürüşüb, belə bir təşkilat yaradıblar. Ancaq əgər siz götürsəniz bu təşkilatçıların keçmişini, bugününü təhlil etsəniz, siz görürsünüz ki, həmin bu təşkilatçıların məqsədləri nədən ibarətdir? Kimsə, deyək ki, deputat seçilməyibdir, kiminsə biznesi baş tutmayıbdır, kiminsə bir başqa marağı olubdur, onu təmin edə bilməyibdir, kimsə işdən qovulubdur. Bax, bu tipli insanlar da orada yığışıblar, deyə bilərəm ki, əylənirlər və heç də Azərbaycanın gələcəyi üçün bu forumun heç bir xeyri də yoxdur. Ziyalılar Azərbaycanda ziyalıların sayı 100 minlərdəndir və 10-15 nəfər həmin bu ziyalıların varlıqlarını heç də təmin edə bilməzdir. Azərbaycan dövləti, Azərbaycan Respublikasının prezidenti Azərbaycanın gələcəyi ilə bağlı çox geniş planları vardır. Bu günləri deyək ki, bu həmin beynəlxalq konfransda 2020 gələcək baxış konsepsiyası ilə bağlı olan bir konfransdır. Cənab prezidentin imzaladığı sərəncamla bağlıdır və artıq bu ilin sonuna qədər həmin konsepsiya demək olar ki, hazırlanıb başa çatacaqdır, müzakirəyə buraxılacaqdır və sonra da cənab prezidentin imzalamaq üçün cənab prezidentə təqdim olacaqdır. Azərbaycan dövlətinin, Azərbaycan prezidentinin, Azərbaycanın gələcəyi üçün çox geniş planları vardır. Bu işlər artıq, deyə bilərəm ki, 2003-cü ildən başlayıbdır və bugünə kimi davam edir və 20-ci illərdə də ilər qədər də Azərbaycan çox möhtəşəm bir regionda və dünyada tanınmış bir dövlət olacaqdır.